Sabahınız hayır aziz dostlar. Sizi Milano adlı evimizden salamlayıram. İndi size evin içi hakkında məlumat vereceğim. Bundan evvelki videomuzda qeyd etdiyimiz kimi artık kapılarımıza belə setka koruyucu koyduk ki akşamda kapını açık koyup istirahatınızı eləyə bilərsiniz. Ki həşəratlar içəri girməsin. Girişdə sizi şkafımız qarşılayır. Şkafın həm qapalı, həm açıq hissəsi var. Ondan sonra mətbəx hissəsi. Mətbəxdə Indesit firmasının soyuducusu, böyük soyuducu görürsünüz. Aşağıda isə qonaqlarımızın ən çox istədiyi buzxananın böyük olması və buz qabları gördüyünüz kimi. Ondan sonra pişirmə paneli, elektrik pişirmə paneli, aspiratorımız, qab yığılan yer, qab yığılan, mikrodalğalı soba, qonaqlarımızın istəyini nəzərə alaraq şərab və şirə stəkanlarında şərab bakalı da yerləşdirmişik və belə şirin çay stəkanları və standart stəkanlar da var. Bundan sonra xanımlar daha çox sual verir ki, başqa hansı qab-qacaqlar var, biz nə gətiririk? Heç nə gətirməyə ehtiyac yoxdur. Bütün qab-qacan, hər şey vardır burada. Burada şərab açana kimi var. Ərzaqlardan yalnız duz, istiot və zeytinyağı. Və xanımlardan çox maraqlandıran sualları mən cavab verirəm bu videomu. Bundan başqa qab yumaq üçün, ət doğramaq, tərəvəzləri doğramaq üçün ləvazimatlar, padnos, hər bir şey var. Ondan sonra belə bir iş masası var. Bu masa yatağa doğru çəkilir və işlərinizi görə bilərsiniz. Notebookdakı kettle'ımızı da gördünüz və bu dəfə biz gördüyünüz kimi jaluzimizi bu formada etmişik ki həm aşağıdan yuxarı, həm də yuxarıdan aşağıya açılıb bağlanır. Və pəncərəmizdə də tor var ki, içəri həşəratlar. Düzdür, bizdə ağcaqanad olmur, amma milçəkdir, digər böcəklərdir, içəri girməsin. Onun üçün qoymuşuq və bu da bizim böyük pəncərəmiz. Gördüyünüz kimi və yatağımız. Həmin yataqdır. Yenə də və bu yataqda gördüyünüz bu yataqda 2 nəfər, divanda isə açılanda 2 nəfər yata bilir. Hətta bəzən olur ki, uşaq kiçik olanda xahiş edir qonaqlarımız. Biz üçüncü uşağı buraxırıq, amma normalda biz 4 yerləşim olaraq 4 böyük kimi yerləşdiririk. Və bundan başqa bizdə pledlər də var. Axşamlar soyuqlananda üstünüzə salmaq üçün mel və yumuşaq şirin pledlərdir. Keçək hamam otağına. İstəsəniz və burada kirli paltarı yerləşdirmək üçün qabdır. Güzgü və yuxarıda da əlavə yorğanlar yerləşdirilir və burada çöldə islak gələn butkalarınızı, gödəkçələrinizi asmaq üçün yer və elektrik istipol gördüyünüz kimi keçirik indi hamam otağına. Hamam otağında yenə də eyni dizayndır. Yenə də bütün aksesuarlarımız, yəni satin avadanlıqlarımız, Eca firması da keyfiyyətli, bütün sabun qoyulana kimi. Duş kabin, gördüyünüz kimi. Yəni burada tuvalet kağızı qoyulan aksesuara qədər hamısı Eca firmasının da keyfiyyətli, gördüyünüz kimi.
Ve bundan başka tamamda her bir donak için biz böyle bir şampuan, losyon, duş jeli, makyaj pamuğudur, diş setidir. Yani her şey var. Kulak temizleyendi. Ve bundan başka görüyorsunuz fenimiz var. Fen yerleştirilir. Bunu hanımlar yapışmalar. Ben özüm de bilmiyorum. Bunlar hanımlar neydir? Yəqin ki saçını buruk, buruk, buruk edir. Neyse. Təbii ki, belə bir şulkadır. Bunu da hər ehtimal qarşı qoymuşum ki, birden lazım olsa kimse yeri silmək istəsə, islanarsa, yəni istifadə edəsin. Bu qədər. Belə bir gözəl, kiçik olsa da, 23 kvadrat olsa da hər bir şeyi kompaktını yerləşdirə bilmişik. Yolunuzu gözləyirik. Artıq saytımızda rezervasiya edə bilərsiniz. Bundan başqa onu da qeyd edim ki, biz bu evlərin istehsalı ilə özümüz məşğuluq və sifarişlər də qəbul edirik. Yəni, əgər siz istəsəniz, biz sizin üçün bu evlərdən bağ evlərinizə yerləşdirmək üçün və yaxud da ki, bu bizneslə məşğul olmaq istəyirsinizsə, sizin üçün, yəni bunu istehsal edib, sizə təqdim edə bilərik.